Nigar bizə göstər. Bənövşəyi trapesiya. Neçə bucağı var? 4. 4 bucağı var. Yaxşı. Qəhvəyi oval. Neçə bucağı var? Yoxdur. Bucağı var? Yoxdur. Ləman gəl. Ləman göstər. Qırmızı kvadrat. Qırmızı kvadrat. Yaxşı. İndi göstər. Çəhrayı dairə. Əyləş. Aylin gəl. Aylin göstər. Yaşıl üç bucaq. Yaşıl üç bucaq. İndi göstər. Mavi ulduz. Əyləş. Hüseyin gəl. Hüseyin bizə göstər. Bənövşəyi dairə. Bənövşəyi dairə. Və göstər boz kvadrat. Boz rəngdə kvadrat. Boz kvadrat. Afərin, əyləş. Hüseyin gəl. Hüseyin, bizə göstər 4 bucağı olan bir fiqur. Nədir o? Kvadrat. Nə rəngdə? Qırmızı. Daha hansı fiqurun 4 bucağı var? O dət. O nədir? Aha. Nə rəngdə? Afərin, öyləş. Mədinə gəl. Mədinə bizə sarı fiqur göstər, sarı rəngdə. İndi qəhvəyi ulduz. Qəhvəyi rəngdə ulduz. Əyləş. Rəhman gəl. Rəhman, qara fiqur göstər, qara rəngdə. Qara hardadır? Şurada qara fiqur, qara rəngdədir o fiqur. Afərin, Rəhman. İndi göstər çəhrayı dairə. Afərin, əyləş. Ülvi, gəl. Ülvi, bizə bucağı olmayan fiqur göstər. Nədir o? O, rəngin nədir? Qəhvəyi. Bir dənə bucağı olmayan fiqur göstər. Nədir o? O, dairə. Nə rəngdə? Çəhrayı. Çəhrayı. İnal, gəl. İnal, göstər qırmızı üç bucaq. Qırmızı rəngdə üç bucaq. Afərin. Göstər mavi ulduz. Afərin, əyləş. Damla, gəl. Damla, bizə 4 bucaq olan fiqur göstər. Nədir o? O. Rəngin nədir? Rəngi bənövşəyi. Bənövşəyi nə? Bənövşəyi trapesiya. Yaxşı, bizə göstər dairəvi bənövşəyi olsun, dairə olsun. Bənövşəyi dairə. Baxaq. Aferin. Yaşıl üç bucaq. Əyləş. Fatih, gəl. Fatih, mavi ulduz hardadır? Mavi ulduz. Mavi ulduz hardadır? Dur üstündə mavi ulduzun. Aferin sənə. Bəs qırmızı üç bucaq? Aferin. Gəl, əyləş. Həsən Əli. Həsən Əli, bizə bucağı olmayan fiqurları göstər. Dinə, nədir o? Nə rəngdə? Çəhrayı. Nədir o? Ova. Nə rəngdə? Bax, rənginə bax. Qəhvəyi. Qəhvəyi. Yaxşı. Bizə 4 bucağı olan fiqurda göstər. 4 dənə bucağı olsun. Nədir o? Düz bucaq. Rəngin nədir? Narıncı. Narıncı. Əyləş, Ayaz gəl. Ayaz, bizə qəhvəyi ulduz göstər. Qəhvəyi ulduz göstər. Yaxşı. İndi göstər, deməli, boz kvadrat. Bucaq olmayan fiqur da göstər. Nədir o? Dairə. Dairə. Rəngin nədir? Bənövşəyidir uşaqlar o. Nə rəngdir? Çəhrə ayrı. Bənövşəyi dairəni göstər, Ayaz. Bənövşəyi dairə haradadır? Aha, get üstünə. Gördün bənövşəyi dairəni? İndi çəhrayı dairəni göstər. Afərin sənə.